Salam dəyərli müəllimlər. Mən riyaziyyat və kurikulum müəllimi Arzu Əsgərova. Sizə sınaqlar qrupumuz haqqında məlumat vermək istəyirəm. Sınaqlar qrupumuzda artıq 5 yox, 15 ədəd sınaq göndərilir və hər birinin birə-bir izahı ilə. Və özəlliyimiz nədədir? Özəlliyimiz odur ki, biz burada sınaqlar qrupunda, diqqət etsəz indi göstərəcəm sizə, deməli, bütün sınaqların həm də PDF-ləri göndərilir. Məsələn, baxın, sınaq 10, sınaq 10-un PDF-i də var. Məsələn, sınaq 9, 7, baxırsınız mı? Hamısının PDF-ləri var. Bu, sizin rahatçılığınız üçün yaradılıb. Həm 2 saat ərzində sınağı işləyirsiniz, nəticəniz görünür və PDF-i də əlinizdə olur. Nə zaman istəsəz, yenidən işləyə bilərsiniz. Riyaziyyat suallarımızda mütləq şəkildə riyaziyyat situasiya suallarına üstünlük verilib. Və bir şey də qeyd edeyim ki, sınaq 9 məndən sizə hədiyədir. Kimlər sınaq 9-u hədiyə olaraq əldə etmək istəyirlərsə, 051-641-88-34 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Məsələn, göstərim sınağımızı, baxın. Baxacaqsınız proses necədir. Fikir verin, 120 dəqiqə vaxtımız var. Məsəl üçün, burada başlayır birinci riyaziyyat. Tutalım ki, C variantını seçirəm, məsəl üçün deyirəm. Seçdim. Baxın, riyaziyyat suallarıdır. Axırda, əlidən sonraki kurikulum suallarımızdır. Kurikulum suallarımız da əlbəttə ki, situasiya üzərində qurulubdur. Riyaziyyat situasiya. Məsələn, baxaq. Fikir verin. 51-ci sualımıza. X kvadrat minus 8x plus 10 funksiyasının qiymətlər çoxluğunu tapın. Bu tapşırıq Bloom idrak taksonomiyasının hansı mərhələsini formalaşdırır və təfəkkürün hansı növünü inkişaf etdirir? Burada sadə bir məsələ həll edir. Belə deyək də, V teoremini bilən başlayıb həll eləyəcək. Bileyin hansı növüdür? Bileyin, deməli, olacaq. Bileyin növü olaraq prosedural bilik gedərdi. Amma Bloom taksonomiyasının və təfəkkürü soruşur bizdə. Bloom taksonomiyasında tətbiq etməkdir. Təfəkkür olaraq məntiqi təfəkkürdür. Nəyə görə məntiqi təfəkkürdür? Çünki burada sadə misaldır, sadə yolu var, sadə həll qaydası var. Normal qaydanı bilən eləyəcək, bilməyən eləyə bilməyəcəkdir. Baxın, məsələn, situasiya suallarımız var. Çox qəşəng. Sonra, baxın. Axırda, məsələn, tam seçdim bunu. Fikir verirsiniz mi? Riyaziyyat hadisi situasiyalar var burada, əlbəttə ki. Axırda təqdim edini basırıq və nəticəmiz görünür. Xaka baxsına vurduq. Baxaq görək nəticəmiz nə qədər oldu. Baxın, heç bir suala düzgün cavab yazmamışam. Çünki mən burada izləmişdim. Baxın, səhv cavabı idi, 4 çıxdı. Burada artıq düzgünləri göstərir. Çox qəşək sınaqlarımız var. Sizlər də işləyib həm zamanı idarə eləyəcəksiniz, həm də hansı mövzuda zəif və yaxud da güclü tərəflərinizin olduğunu artıq müəyyən etmiş olacaqsınız. Diqqətiniz üçün təşəkkür edirəm. Kimlər sınaq qrupumuza qoşulmaq istəyirsə əlaqə yazsın və sınaq 9 hədiyyədir. Yaza bilərsiniz ki, müəllimə hədiyyə sınaq istəyirəm və mən sizə göndərəcəm. Bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun.